Bugün İsraildə növbədən kənar parlament seçkiləri keçiriləcək. Seçkilər ötən il dekabrında Maliyyə Naziri Yair Lapid və Ədliyyə Naziri Tizib Bilivinin istifaya göndərilməsindən sonra təyin edilib. Müşahidəçilərin rəylərinə əsasən, Başnazir Binyamin Netanyahunun Likud partiyası ikinci yeri tutacaq. Seçkilərin favoriti sol mərkəzçi Siyanist düşərgəsi bloku hesab edilir. Birləşmiş Ərəb siyahısı sayına görə üçüncü parlament fraksiyası ola bilər. Seçkilərdə 26 siyasi təşkilat 120 deputat mandatı uğrunda mübarizə aparacaq.